Şehit Zirvesi. Şehir 24 iyun 1992-ci ildə Qəbələ rayonunun Bum kəndində anadan olmuş və 2016-cı ildə aprel döyüşlərində qəhrəmancasına şəhid olmuş Sahil Şirinovun əziz xatirəsinə həsr olunur. Sənin həsrətini geyib əyninə, gözləyir yolunu indi Bum kəndi. Oğul dərdi ilə yanan ananın ümidi saralıb, ömrü tükəndi. Dərdin dəryasına dönən gözləri daha görə bilməz oğul toyunu. Ana əllərindən uzağa düşdün, mələklər oxşuyur indi boyunu. Qələbə naxışdı, aprel döyüşü, şəhid şərəfini alnına yazdı. Təhcə Bum kəndində deyil, adını bu şanlı millətin qəlbindən asdı. Yağan güllələrin yağışı altda, islandı qəlbində bütün arzular. Sahilim, hardasan, deyən ananın qurumur gözündən ələnən sular. Döyüşə atıldın bu yurd uğruna. Boyuna sevindi vətən torbağı. Mərmilər ömrünü yerə sərsə də, düşmədi əlündən qeyrət bayrağı. Açıb yaxasını şəhid ətrinə, İndi Bum kəndinin baxca bağları, Sahil zirvəsinə sevinclə baxır. Doğma Qəbələnin uca dağları.